Masallı rayonunda qətl hadisəsi baş verib. Təkilə kənd sakini 47 yaşlı Yalçın Məmmədov həyat yoldaşı 44 yaşlı İlkanə Məmmədovaya bıçaq həsarəti yetirərək qətl etdirib. Kənd sakini Yalçın Məmmədov həyat yoldaşı İlkanəni məhz bu evdə qətl etdirib. Qətli törədən Yalçın bir neçə bıçaq zərbəsi ilə özünə də xəsarət yetirərək Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qətlin ər və arvad arasında yaranmış mübahisə zəminində baş verdiyi bildirilir. İlkanə Məmmədovanın atası bildirib ki, ailə arasında hər hansı bir xoşa gəlməz hal yaşanmayıb. Hətta İlkanənin yalçının əqrəblər arasında yaxşı hörmət olub. Deyirlər ki, belə bir hadisədir. Aparıblar Masallıya, mərkəzi xəstəxanaya. Biz də gəldik bura. Bilmiyorum. Uşağı var, 3 yaşında bir uşağı qalıb. Hörməti var mənim evladımın, onların tayfalarını danışdırır. Nəfəri gəlin olmalığın onlardan soruşun. Çünki onlarla yaşayır, mənlə yaşamayır, orada yaşayır. Elə Yalçın Məmmədov da qaynatası ilə yaxşı münasibətlərə sahib olub. Hadisəni törədən Yalçın Məmmədov İlkanə Məmmədovaya bıçaq həsarəti yetirərək qəsdən öldürdükdən sonra özünə də qəsd edib. O, Masallı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstə döş qəfəsinin kəsilmiş, deşilmiş yaraları diaqnozu ilə xəstəxanamıza daxil olmuşdur. Vəziyyəti qan itmə səbəbindən çox ağır olduğundan dərhal əməliyyatxanaya yerləşdirilmişdir. Hal-hazırda vəziyyəti ağır olduğundan reanimasiyada intensiv terapiya görməkdədir. İlkanə Məmmədovanın meyidi daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Ekspertizanın verəcəyi rəydən sonra ölümün dəqiq səbəbi məlum olacaq. Faktla bağlı Masallı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. İbtidai istintaq davam etdirilir. İlkin Rızayev, Rövşən Almazoğlu, Süban Şərif, APTV Masallı.